Səhiyyə Nazirliyinin idarəçiliyində olan Bakı şəhər üzrə poliklinikalar gücləndirilmiş iş rejiminə keçib. Buna səbəb son günlər koronavirusa yoluxanların sayında kəskin artımın müşahidə olunmasıdır. Bunu açıqlamasında Səhiyyə Nazirliyinin İctimai Sanitariya Nəzarəti Şöbəsinin müdiri Nəzifə Mürsəlova bildirib. Nəzərə alsaq ki, hazırda xüsusi karantin rejiminin tələbləri hələ qüvvədədir və onlar aradan qalxmayıb. Bu tələblərə uyğun olaraq insanlar belə tədbirlərə getməkdən çəkinməlidirlər. Çünki belə tədbirlərdə açıq havada da olsa böyük sayda insanların bir yerə toplaşması əlbəttə ki infeksiya yoluxma hallarının sayını artımına səbəb olur. Və bu belə xəstələrə vaxtında və təxirə salınmaz yardım göstərilməsi məqsədi ilə Bakı şəhərində əhaliyə ambulator poliklinik xidmət göstərən tibb müəssisələri gücləndirilmiş iş rejiminə keçirilmişdir. Bu deməkdir ki poliklinik ambulator xidmət göstərən tibb müəssisələri şənbə və bazar günləri daxil olmaqla həftənin 7 günü səhər saat 8-dən axşam 18:00-ədək COVID-lə bağlı xidmət göstərəcəklər. Onu da qeyd edək ki, iyul ayından etibarən Səhiyyə Nazirliyinin əmrinə əsasən Bakı şəhərində ambulator xidmət göstərən 87 tibb müəssisəsindən 39 COVID məntəqəsi təşkil olunub və bu müəssisələrin COVID-19 müraciətləri ilə bağlı fasiləsiz xidmətinə evdə müalicə alan xəstələrin müşahidəsi, yaxmaların götürülməsi və kompleks vitaminlərin paylanması daxildir.